Salam hörmətli kanal izləyicilərimiz. Məhəbbət qəsəbəsi əsas yolun üzərində Bella Mebelin üstündə Qazi Qıpçalı mənzilimiz satışa çıxıb. İndi mənzillə tanış edəcəm sizi. Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsində Perla Mebelin üstündə əsas yolun kənarında Qazi Qıpçalı binada yeni mənzilimiz satışa çıxıb. Mənzil 9 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Girərkən belə bir geniş dəhliz, mənzil təmirdən yeni çıxıb. Kermə gördüyünüz hər yer istiklonla təchiz olunmuşdur və üç otağa düzəlib. Bura mənzilimizin mətbəxidir. Binamızda və mənzilimizdə qaz və kupça var. Bura uşaq otağıdır. Gördüyünüz kimi otaqdan sonra təmizləyə qoyulmar. Bura mənzilimizin zalıdır. Çox gözəl yerdə yerləşir və çox gözəl keyfiyyətli binada yerləşir. Sanitar qovşağıdır. Bu mənzilimizin yataq otağı, yəni qızcası böyük otaq. Və kifayət ölçüdə geniş eyvanı var. Yəni stol üstü, samovar və qoy çayımız. Gördüyünüz əsas yol Kontakt Home və Masazırın girişinə 800 metrə. Yəni Masazırın klubu 800 metrə yoldur. Marşrut xətti və taksilər ana yolun üzərində işləyir. Yəni Əli Ağa prospektidir. Gördüyünüz kimi qaz hazırdır. Sadəcə mənzilin içinə çəkilməyib. Onu inşallah alıcı kim olsa o çəkdirəcək. Hörmətli kanal izləyicilərimiz, ipoteka yararlıdır. Abunə olmağı unutmayın. İzlədiyiniz üçün sağ olun, var olun.